Mobil telefonda yol istiqaməti məlumatlarından istifadə edən yaşlı insanlarda erkən demensiya riski yaranır. Bu iddia Almanya'nın Tübingen şəhərindəki yerləşən Neurodegenerativ Xəstəliklər Mərkəzinin tədqiqatçıları tərəfindən irəli sürülüb. Tədqiqatçılar müşahidə edib ki, universitetin həyətində smartfonun köməyi ilə hər hansısa əşyanın axtarışı zamanı subyektiv kognitiv geriləməsi olan yaşlılar olmayanlara nisbətən daha çox fasilə verib və öz istiqamətini dəyişdirib. Araşdırmada 25-65 yaş arası 72 kişi və qadın iştirak edib. Məkan orientasiyasının pozulması Alzheimer xəstəliyinin ilk əlamətlərindən biridir deyə Almanya'nın Tübingen şəhərindəki Neurodegenerativ Xəstəliklər Mərkəzinin alimi, tədqiqatçı Nadine Dirş bildirib. O qeyd edib ki, bu tədqiqat qısa müddətli və uzaqdan yerinə yetirilən tapşırığı zamanı demensiya ilə bağlı kognitiv geriləmənin real dünyada necə görünə biləcəyinə dair ilk sübutudur. Mütəxəssislər növbəti addım kognitiv geriləməni aşkar etməklə yanaşı, onu müalicə edəcək və qarşısını alacaq rəqəmsal terapevtik smartfon proqramlarının hazırlanması olacaq.